Siz özünüz gedib çıxarış ala bilərsiniz də bankdan. Bəli, ala bilərik. Özünüz çıxarışı alın, sonra təhqiqat orqanına təqdim edin. Təşəkkür edirəm məlumat üçün. Vallahi billah, mənim üçün də çox, yəni necə deyim, heç bir halda ki, çörək kəsim insanlar bu vəziyyətə gəlib çıxmışam. Əslində burada böyük bir məbləğ deyil, amma pul olmayan yerdə 1 manat belə puldur. Mənim sadəcə olaraq o insandan tələbim budur ki, yəni mən o səhifənin açılması üçün bu məbləği ödəmişəmsə, ya mənim səhifəmi açsın, səhifəmi geri qaytarsın. Çünki o səhifədə, belə deyim də, kəşfiyyatda olan videolarım var idi. Mənim onun üçün marağım vardı. Bu səhifə açılsın. Yoxsa mənim bu səhifələrim də kəşfiyyatdadır və canlı yayın açıb çörək pulumu qazanıram. Ya mənim səhifəmi açsın, aça bilmirsə də mənim ödədiyim məbləği sadəcə olaraq geri qaytarsın. Bu qədər. Əgər qaytarırsa, qaytara bilirsə, qaytarma. Əgər bu siz dediyiniz kimidirsə, qaytarmalıdır da və yaxud da bu mən hesab edirəm ki, əgər sizin dediyiniz kimidirsə, 178-in tərkib hissəsi. Bəli. İndi bu istintaqda olacaq bir işdir yoxsa bəlkə? Yox. İlk öncə təhqiqat araşdırır bu məsələni. Əgər həqiqətən də xanımın dediyi kimisə təhqiqat nəticəyə gəlir ki, burada dələduzluq faktı var. Yenə deyirəm, qarşı tərəfin niyyəti mütləq aydınlaşdırılmalıdır. Sübutlar xanımın dediyi bütün faktlar araşdırılmalıdır. Əgər mülki məsələ gedir də bu səhv etmək. yox, mülki məsələ mən yenə deyirəm, əgər aydınlaşdırılsa ki, həqiqətən də bu faktlar öz təsdiqini tapsa, material təhqiqatdan aidiyyət üzrə istintaq aidiyyət üzrə gedəcək və belə deyək, istintaq başlayacaq araşdırmağa. Mən çox təəssüf eləyirəm ki, çörək kəsim insanlar bax belə bir vəziyyətə gəlib çıxmışam. Mən özüm utanıram. Andola yaradana mən özüm utanıram ki, Onda özü ilə danışın, heç material istintaqa getməmişdən yola gəlin, barışın da. Heç nə istəmirəm. Mənim o vəd verdiyi səhifəmi açsın, aça bilmirsə, İndi adam ola bilər də, aça bilmir. O zaman qaytarsa məbləği geri, mənim ondan heç bir tələbim, heç bir iddiam yoxdur. Mənim o insanla heç bir şəxsi qərəzliyim də yoxdur. Evin tək uşağıdır, evin tək atasız uşaqdır. Mənim o insana, andol Allaha, heç bir qərəzli fikrim yoxdur. Ne ola bilər də? Haqq yeməsin. Haqq yemək olmaz. Mən heç kəsin haqqını yemirəm, heç kəs aldatmıram. Amma imkan da vermərəm ki, kimsə mənim haqqıma girib mənim haqqımı yesin. Məsələ budur. Haqqını yesin, baxam, ona görə də özü ilə. Mən bu tip işlər ən çox bilirsiniz necə, zərər çəkmişlə digər tərəf belə deyək də, razılığa gəlməsə, bu biraz çətin məsələdir. Belə deyim də, Müjgan, sizin WhatsApp yazışmanız varmı? Orxan müəllim, deməli o insan yazılarını timerə qurur, yazılar avtomatik olaraq silinir onda. Yəni mən belə bir sual verim. Əgər məsələ məhkəməyə gedib çıxsa, WhatsApp yazışmaları bərpa oluna bilir? WhatsApp yazışmaları bərpa oluna bilmir, xeyr. Çünki o insan yazışmaları timerə qurur və yazılar avtomatik olaraq silinir onda. Mən yenə deyirəm, əgər sübut eləyə bilməsəz, siz bunu ki, məsələn, mən bunun kartına pul ata bilərsiniz, bunu sübut eləyə bilərsiniz. Amma baxın, indi qarşı tərəf məsələn mənəm. Mən gəlib dedim ki, hə, məsəl üçün, mən bunu WhatsApp yazışma ümumiyyətlə dəlil sayılır yoxsa yox? Sübut kimi bəli. Çünki iki nəfərin iradə ifadəsidirsə, yəni hər iki nəfərin xəbəri var bu məsələdən, yazışırlar. Bununla bağlı Konstitusiya Məhkəməsinin plenum qərarı var ki, bəli, sübut kimi sayıla bilir. İndi sən deyirsən sayılmır, Torul mənim deyir sayılır. Sən yəni vəkil sayılır, bu yük sayəsindəsən, yoxsa prost? WhatsApp yazışmaları bəli sayılır, dəfələrlə olub da biz məhkəmələrdə özündə görmüşük. Fadif o bizim qulduruq işi yadında Orxan az yaşlılar. O işdə də yadındadır da WhatsApp, nə qədər WhatsApp yazışmaları var idi. Instagram yazışmaları, hətta. Hə, hətta Instagram, WhatsApp da vardı, Instagram yazışmaları və əlavə olunmuşdu cinayət işinə və onlara ittiham edici hökm çıxarıldı. Yani bir şey var, Toru bəy, indi Müjganın Sako'la bu məsələ üzrə WhatsApp yazışması yoxdur. İndi burada o halda bilsən nə mübahisəsi yaranır? Adam gəlib deyə bilər ki, borc almışdı.
İndi sübut elə ki, mən bunu həqiqətən də səhifəni açmaq üçün vermişdim. Sən belə deyirsən, mən belə. İstintaq kimə inansın? Bu səbəbdən də əlavə əgər WhatsApp yazışması yoxdursa, digər sübutlar yoxdursa, bu səbəbdən də keçilir digər sübutlara da. Yəni ikinci dərəcəli mən buna həmişə deyirəm, amma bu qanunla belə deyil. Mən buna belə yanaşıram. Şahid ifadələrini. Yəni şahidlər həqiqətən də şahidlər təsdiqləyəcək, təsdiqləməyəcək. Bax. Məsələ bundan ibarətdir. Əcbut olunmasa da təbii ki də borc kimi də desə almışam, məsəl üçün. Bu halda məsələn sübut olunmasa ki bu tələccüzlük eləyib, bu halda cinayət işinin başlamasının rədd edilməsi haqqında qərar qəbul olunur. Həmən qərarla da belə deyək, bütün sübutlar toplanılır, mülki qaydada məhkəməyə müraciət olunur. Lap mən isbat edə bilməsəm ki, səhifəmi açmaq üçün misal üçün mən o vəsaiti ödəmişəm. Lap desək ki, fırlatacağız ki, söhbəti borc kimi alıb. O vəsaiti bərpa etmək olurmu? Bəs onu deyirəm də yenə olur. Yenə həmən o cinayət polisin materialını götürürsünüz, iddia ərizəsindən məhkəməyə müraciət edirsiniz. 2000 manatı tələb edirsiniz ondan. Bu tip əgər bax bu hallarda məhkəmələrdə 99% təmin olunur. Təşəkkür edirəm məlumat üçün. Orxan